Azərbaycan parlamenti beynəlxalq şəffaflıq standartlarına uyğun deyil. Ölkə vətəndaşları parlamentin işini birbaşa müşahidə etmək imkanlarına malik deyil. Onların nümayəndələrinin necə səs verməsində məlumatlı deyillər. Qanun yaratma prosesinə təsir etmə imkanlarından məhrumdurlar. Parlament vətəndaş münasibətləri milli və xarici təcrübə mövzusunda ictimai debatların leitmotivi belə olub. Dinləmələri dövlət qərarlarının qəbulunda vətəndaş iştirakının artırılması layihəsi çərçivəsində seçkilərin monitoringi və demokratiyanın tədrisi mərkəzi və demokratik jurnalistika məktəbi təşkil edib. SMDT-nin icraçı direktoru Bəşir Süleymanlı bildirib ki, layihə çərçivəsində ölkənin 10 regionunda vətəndaş forumları keçirilib. Məqsəd əhalinin dövlət orqanlarının hesabatlılığının təminatı üzrə hüquqlar barədə məlumatlandırmaqdır. Hüquqşünas Eldar Qocayev məruzəsində diqqəti parlamentin şəffaflığının hüquqi əsaslarına yönəldib. Parlamentin xüsusi rejiminin spiker tərəfindən müəyyən edilməsi ilə bağlı qanunverici normanı tənqid edib. O, beynəlxalq normaya əsaslanaraq vətəndaşların parlamentin binasına açıq giriş imkanlarının olmasının vacibliyini qeyd edib. Qocayevin sözlərinə görə, vətəndaşlar parlamentdə baş verənlərdən xəbərdar olmalıdır və bundan ötürü iclaslar televiziya ilə tam yayımlanmalıdır. Bu məqsədlə xüsusi internet televiziya yaratmaq olar. Bundan əlavə parlamentdə deputatlar üçün konsultativ yardımı təmin edən xüsusi institutun yaradılmasına ehtiyac var. Keçmiş deputat Nazim Məmmədov çatışmazlıqlar sırasında alternativ spiker seçkisinin olmamasını və yardımcı komitələrin yaradılmasını göstərib. SMDT rəhbəri Anar Məmmədli ötən ilin mayında parlament açıqlığı barədə beynəlxalq bəyannamənin qəbul olunduğunu qeyd edib. Buna aparıcı beynəlxalq qəhetələr təşəbbüs göstəriblər. Bəyannamə parlament informasiyasının ictimaiyyətə açılmasına çağırır. Parlamentin monitoringi üçün şərait yaradılmalıdır. Parlament üzvləri və aparat əməkdaşları parlamentin gündəliyi, səs vermənin nəticələri haqqında və s. informasiyaya çatımlılıq təmin olunmalıdır. Avropa Mübadilə Mərkəzindən Stefani Schiffer parlament şəffaflığı ilə bağlı beynəlxalq praktikaya dair konkret nümunələrdən danışıb.